Bugün Yeni Azərbaycan Partiyası sədrinin mavini, Mərkəzi Aparatın rəhbəri Tahir Budağov, YAP Veteranlar Şurasının sədri Arif Rəhimzadə, YAP Gənclər Birliyinin sədri Bəxtiyar İslamov, YAP Təftiş Komissiyasının, Mərkəzi Aparatının, YAP'ın Parlament Fraksiyasının üzvləri, həmçinin ölkəmizdə səfərdə olan Makedonya Türk Demokratik Partiyasının sədri, Şimali Makedonya Məclisinin üzvü Beycan İlyas, bu ölkənin Əmək və Sosial Siyasət Nazirinin mavini Ənvər Hüseyn, müasir müstəqil dövlətimizin memarı və qurucu xalqımızın ümumili lideri Heydər Əliyevin anadan olmasının 99-cu il dönümü ilə əlaqədar Fəxri Xiyabanda Ulu Öndərin xatirəsini yad edib, məzarı önünə əkilil və gül dəstələri qoyublar. Bugün Azərbaycanın xalqının tarixində çox əlamətdar bir gündür. Ulu Öndərimiz Heydər Əliyevin anadan olmasının 99-cu il dönümünü qeyd edirik və bütün Azərbaycan xalqı, bütün qədir bilən insanlar bu böyük şəxsiyyətin, Azərbaycan xalqının, Azərbaycan dövlətinin tarixində müstəsna xidmətləri olan Azərbaycan dövlətinin, Azərbaycan dövlətçiliyinin qurulmasında, onun təşəkkül tapmasında və bugün artıq dünyada söz və nüfus sahibi olan bir ölkəyə çevrilməsində və ən əsası isə torpaqlarımızın azad olunması istiqamətində görülən işlərin təməyi qoyulan bir şəxsiyyətə, bu böyük dahi insana hörmət əlaməti olaraq bütün insanlarımız bu Fəxri Xiyabana axın edir və onun əziz xatirəsini uca tutaraq onu yad edirlər. Daha sonra görkəmli oftalmoloq alim akademik Zərifə xanım Əliyevanın da xatirəsi anılıb, məzarı üzərinə tər güllər düzülüb. Nümayəndə heyəti həmçinin Şəhidlər Xiyabanında vətənimizin azadlığı və bütövlüyü uğrunda canından keçən oğul və qızlarımızın məzarlarını ziyarət edib, üzərinə güllər düzüblər. Ziyarətçilər 1918-ci ildə Bakının azad edilməsi uğrunda döyüşlərdə şəhid olmuş türk əskərlərinin xatirəsinə ucaldılmış türk şəhidliyi abidəsini də ziyarət ediblər. Türk şəhidlərinin xatirəsi ehtiramla yad edilib və abidənin önünə tər güllər düzülüb. Mirqəmər Mənsimova, Kəmalə Təyyarqızı, Çingiz Abdullayev, Səs TV.